Qafqaz Müsəlmanları İdarəsinin rəhbəri Allahşükür Paşazadə prezidentə müxtəlif dini icmalar üçün yaratdığı şəraitə görə təşəkkür edib. Mən tam xidmət eləyə bildim mi xalqıma? Xalqımın qarşısında, mənim qarşımda qoyulan bir vəzifəni tam yerinə yetirə bildim mi? Baxıram, görürəm, hələ yerinə yetirə bilməmişim. Baxmayaraq ki, mənim ustadım, müəllimim, mənəvi rəhbərim Heydər Əliyev kimi bir mənəvi rəhbərim vardı. Bu yolu bile öyrədən mən əvvəl istərdim ki, Əliyevlər ailəsinə ki, onlar bu çırağın ətrafındakı nurdan istifadə edənlər və ondan ruhlananlar, bu ailəyə mən minnətdarlığı bildirirəm ki, bugün və bu bütün müvəqqətləri bir gün və bu ilhamı mən oradan almışam. Və əgər səhv eləməmişəmsə və məni qəbul edirlərsə, mən Azərbaycan xalqına minnətdarlığımı bildirirəm. Bu xalqın rəhmətidir. Xalq məni böyüdü. Bu xalq mənə bunu verib, bu imkanı yaradıb və bu günləri məni təbrik edirlər. Mən ona görə istərdim ki, bugün mənim başımı ucaldan və iki gündəki bütün işlərini atıb mənim qonaqlarımla, gələn qonaqlarımla məşğul olan İlham Əliyev Həzrətlərinə, prezidentimizə ona can sağlığı və ona minnətdarlığımı bildirirəm.